Səs dalğalarından faydalanaraq daxili orqanlarının görüntüləmə üsuludur. Pasientlər üçün zərərsiz olduğuna görə tez-tez müraciət olunur və müraciət olunların içərisində ən çox rastlanan qarın boşluğunun ultrasəs müayinəsidir. Qaraciyər, öd, mədəaltı vəz, dalaq və limfa düyünlər aiddir. Qarın boşluğu müayinəsinə pasient 3 gün əvvəl köp gətirici məhsullarından istifadə etməməlidir və müayinəyə ac qarına gəlməlidir. Profilaktik müayinə zamanı həzm orqanlarının xroniki xəstəlikləri, qarın boşluğunda ağrı, sağ qabırğa altında ağırlıq, ağızda acılıq, kəmərvari ağrılar, qarın boşluğunun travması və əməliyyata hazırlıq. Onu da qeyd edim ki, ultrasəs müayinənin heç bir ziyanı yoxdur.